Mən belə ərə gedə bilərəm, mənim üçün bez problemdir. Yəni bu saatda ürəyim istəyən edib ərə gedə bilərəm. Yəni mənim üçün bez problem olan bir şey. Amma mən bilirəm ki, o ailədən ailə olmayacaq. Mən o ailənin neyinə bilirəm. Adım çıxsın ki, Səidə də ərə getdi. Mən onu istəmirəm. Elə kasıb qızlarımız var ki. Özümə güvənirəm, amma mən bir oğlanı gərək sevim axı. Sevməsəm ona boş-boş niyə ailə qoluram? Bir dəqiqə sevəcəksən də sən mənə bax. Sonra sevgi olur. Mənim anam sevim getməyim 3 dəfə. Mənim canımın məqsədi budur. İnsan kasıb da ola bilər. Kasıb olsun, mərd olsun. Hər şey pulla deyil. Yetər ki, mənim ürəyim istəyən kişi olsun. Söhbəti gəlin bağlayaq. Mujik, gəlin bağlayaq da söhbəti. Əgər söhbətini dəyişində ürəyim sıxıldı. Mən elə-belə oğlana gedə bilmərəm. İnşallah, Allah qismət etsin, mən yaxşı oğlana gedə bilmərəm. İnşallah. Mənim xəsiyyətimdə kişiyə gedərsən. Prosta bizim Azərbaycanda bir dənə bir sözlə panyayta var. Müğənnidir. Çox. Nə olsun? Eləsini götürüb başını kəsərsən. İnsan dördü ya. Çıxır keçən dəfə, üzr istəyirəm. Vağzalı ilə adı ağlayıb eləyərik. Çıxıb keçən dəfə bir müğənni efirdən deyir ki, mən müğənni qızına sevgili olmaq olar, müğənni qızı almaq olmaq. O nə sözdür bax? Kimdir ki o da? Tacir. Elədir. Kim? Tacir. Tacir müəllim, nə deyib? Deyir, müğənni qızla sevgili ola bilərsin, müğənni qızı ala bilmərsin. O nə sözdür? O yəqin o subyektiv. Yox da, tacir. O subyektiv, özünə saxlasın o subyektiv. Elə subyektiv fikir olmur. Siz etiraz edirsiniz. Elə, konyoşuna elə söz olar, ayıbdır. Düzgündür o. Düzgün söz deyil o. İstəyir Səidə.